bütün neticede de Rusya'nın xeyrini olur. Dediğim gibi Rusya 4-5 yılda problemini bu Qazaxıstan hadisesini həll elədi. Qazaxlar indi düşdükləri vəziyyətdən 10 dəfə artıq problemlərlə üzləşəcəklər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri Qazaxıstanda prosesin əvvəlindən xalqın ayaqlanmadığını, yalnız əvvəldən hazırlanmış bir qrup adamın bu prosesi başlattığını bildirib. Kütlə psixologiyasından istifadə edirlər. 50-60 adam küçəyə çıxıb hay-küy salır. İnsanlar da qoşulduqdan sonra o adamlar çəkilir və kütlə özü prosesi davam etdirir deyə Sərdar Cəlaloğlu əlavə edib. Qazaxıstanda bir dənə də olsun ziddi siyasi partiya yoxdur. Qazaxıstanda qeyri-dövlət təşkilatları kifayət qədər inkişaf eləmir. Qazaxıstanda həmkarlar təşkilatları inkişaf eləmir. Bu cürə cəmiyyətlərdə istənilən xaos, istənilən xalqın ayağa qalxması mütləq xalqın öz əleyhinə yönələcək. Makiavelli deyir ki, Qosular əsərində hər hansı bir xalqın azadlıq enerjisi kifayət etməzsə, onlar azadlıq mübarizəsində daha ağır şərtlərlə köləliyə əldə edəcəklər. Qazaxlar indi düşdükləri vəziyyətdən 10 dəfə ağır problemlərlə üzləşəcəklər. Baxacaqsınız, mən burada tam məsuliyyətlə bəyan edirəm. Və Qazaq xalqı, orada xalq qalxmıyor, sözsüz çıxır, orada xalqım, orada silahlanmış, qabaqçadan təşkil olmuş. Tokayevin bəyanatında bir cümlə var. Xarici dövlətlər tərəfindən idarə olan mütəşəkkil təşkil olunmuş bir dəstə bu işi eləyir. Yəni kifayət qədər operativ, müxtəlif Qazaxıstan böyük bir şəhərlərində. Biz burada tarpa psixologiyasından istifadə edirlər. 50-60 adam çıxır ki, ateş açır, haki eləyir. Ondan sonra cəmaat qoyur, həmin adamla gəlir oturur evindən, tutaq kimlər ki, bunu eləyib. Ondan sonra kütlə öz-özünə başlayır, dağıda getməyə. Baxın, polis maşınlarını yandırırlar, bankları dağıdırlar. Prezident aparatını yandırıblar, prokurorluğun binasını yandırıblar, polisi öldürüblər, polis cəmaatı öldürüblər. Yəni artıq burada hərəkatı hər hansı bir nizamlı qurub rəhbərlik eləmədiyinə görə o ixtisası yalnız elə o cürə qırmaqla, həbs eləməklə də yatırılacaq. Çünki niyə? Hərəkatın rəhbərliyi yoxdur. Kimdir bunu eləyən? Hansı siyasi təşkilatdır? Güya. Çox təbii isə xalq o cürə hərəkət eləməz. Baxın, mən dünən qulaq asıram. Deməli, Qazaxıstanda bilirsiniz də elə bir antidemokratik şərait var ki, bütün demokratik təşkilatdan rəhbərlər qaçıb xarici. O cümlədən Qazaxıstanın seçki, demokratik seçkilər olduğunda bir hərəkatın lideri var. Ondan intervyu götürürlər ki, Qazaxıstana qayıtmaq lazımdır da. Çünki Qazaxıstanda qalxıb inqilab olub, hökmət. Deyir, elə şey yoxdur. O deyir, mən ora gəlsəm, həyatımın tam təhlükəsizliyi təmin olunmayana qədər mən ora gəlməyəcəm. Hətta bu Qazaxıstanda demokratik hüquqdan mübarizə aparan bir adam o hadisələri bir demokratik hərəkət kimi dəyərləndirir. Deyir, mən gələmərəm. Mənim həyatıma orada təminat yoxdur. Təhlükəsizdir. Yəni bu hərəkət demokratik bir hərəkətdir. Deyil. Burada xalq iştirak edən, burada dediyim kimi Rusiyanın nəzarəti altında olan 5-ci kolon və Rusiyada xüsusi hazırlıq keçmiş cavan oğlanlar burada iştirak edirlər. Baxın, diqqətlə fikir verin. Mən orada Rus televiziyalarının intervyu götürdü adamlara baxır. Eyni adamlardır, cavan-cavan uşaqlardır. Özü də o cürə küçəyə çıxan uşaqlar rəsmi bir dövlət xadimi kimi siyasi cəhətdən çıxış edir. Məsələn, biri var çıxacaq, yox, qaz qalxdı, böyle. Baxırsan, əməlli başlı bir siyasi proqram rəsulub. Qazaxıstanda belədir, Qazaxıstanda... Axı biz bilirik ki, ixtişaşlarda ziyalılar iştirak eləmir. Adətən ixtişaşlarda aşağı təbəqələr, şuuru kifayət qədər inkişaf etmiş adamlar iştirak edir. O cür adamlar buca çıxış edə bilməz axı. 3-4 dənə şəhərdə tapdıqları adam hamısı cavan-cavan uşaqlardır və baxırsan elə bilirsən ki, böyük bir siyasi partiyanın lideridir. Proqram deyir, Qazaxıstanda baş verən hadisələrin özü də bir-birindən xəbərsiz eyni şəhərlər eləyirlər. Eyni şəhərlər. Bu onu göstərir ki, eyni mətn yazılıb müxtəlif şəhərlərdə müxtəlif adamların əlinə verib. Bunu da xalqın nümayəndəsi Rus televizorları alırlar, bir vasitə translasiya edirlər və ən maraqlıdır ki, Qazaxıstan hadisələrlə bağlı yazılan bütün rəylərdə ruslar belə bir çağırış edir, dayanmayın, irəli gedin, dayanmayın, irəli gedin. Qardaşım, bu Rusiyadakı vəziyyət Qazaxıstandan 1000 dəfə pisdir, düzdürmü? Diktaturadır, insan hüquq vəziyyətləri. Nemcovu Kremlin qabağında güllələdilər. Bu həmin xalq, həmin xalqın nümayəndələri. Öz hüquqları uğruna azadlıq uğruna mübarizəyə qalxmış, güya Qazaxıstandakı hadisələrdə Qazaxların qoltuğuna verib deyir, dağıdır, nə axıra qədər dağıdır. Qardaşım,
bu yaxşı yeri sizdə Rusiyada qalxın da ayağa. Bizdə də deyirlər də bəs, bizə də deyirlər. Hə yaxşı, xoşuma gəldi Qazaq, de qalx da. Qazaqdan sən də qalx. Şimşadın nə demək istəyir? Yəni mən nə demək istəyirəm? Bu Qazaxstan hadisələri Rusiyanın bir projesidir. Rusiya tərəfindən təşkil olunub və Rusiya tərəfindən də idarə olunub. Və bütün nəticələr də Rusiyanın xeyrinə olur. Dediyim kimi Rusiya 4-5 dənə problemini bu Qazaxstan hadisəsində həll elədi.